Alizunzun alnua üçver oxlıranım gözü çıksın gözlerime kan dolduranım. Bak bu günüydü azizler, kardeşlerim, anabacılarım. Bak bu günüydü. Möhlet almıştı. Daha bundan o tarafa günler yoktu ya. 9. gün. Möhlet alıp Ehl-i Beyt. Bize niye möhlet alıp? Deyir, uhibbus selah. Namaz kılmak istəyirik. Allah'la razı niyaz eləmək istəyirik. Dua eləmək istəyirik. Quran oxumaq istəyirik. Bu gecə, bak bu gecə. Nə mənzərə var ilahi. Səni Zəhra, mən səni xahiş edirəm. Bir dənə elə gözün ucu ilə elə ged o gecəyə. Bax o gecəyə bir dənə gözəl bax. O xeymələrə bax sən. Deyib bu gecə rakiyan, sacidən, qaimən, sahabələr çəkiliblər, biri rükudadır, biri səcdədədir, biri qiyamdadır, biri gecə namazı qılır, biri elə ağlayır, dua edir. Bir nəfərdən başqa. O bir nəfər bütün xeymənin ətrafında dövr edir, o müstəhəbbi namazı qılmır. O dövr edir, dedik görəsən bu kimdir belə dövr edir, baxdıq gördük əvvəli fəzdir, xeymələri qoruyur. Uşaqlar məsələn xeymədə yatıb, uşaqlar yuxudan biri qalxır məsələn. Qalxanda belə məsələn xanım Zeynəb deyir, "Bala, narahat olma ya. Əmin Əbəlifəz xeymələrin ətrafında bizi qoruyur. Narahat olma, yat." Onlardan biri deyir ki, "Baxdım, gördüm Əbəlifəz nəsə yeri təmizləyir, nəsə götürür. Gəldim, yaxınlaşdım, gördüm Əbəlifəz xeymənin ətrafında daşları təmizləyir, tikanları təmizləyir. Əbəlifəz, nə edirsən?" Əbəlifəz, niyə tikanları təmizləyirsən? Sabahı fikirləşirəm, məndən sonra Rüqəyya nə edəcək görəsən?